başladım ilk gördüğümde seni. Elini ver elime, bir dünya kurak yeni. Damarda kanımsan, eşkim bügarımsan. Damarda kanımsan, eşkim bügarımsan. Yanımda ol her zaman, ayrılmayak hiç zaman. Yanımda ol her zaman, ayrılmayak hiç zaman. Yanımda ol her zaman, ayrılmayak hiç zaman. Gülnar, cevap ver. Həmin o evladamla danışırdın, hə? Hamısını eşitdim, hamısını eşitdim qapıda. Sən mənim telefon zənglərimi qulaq asırsan, ana. Qələti belə. Mən sənin ananam. Qapıdan eşitdim hamısını. Ver o telefonu bura. Ver görüm. Aç bu zibili. Aç görüm, kimdir o əclav? Aç da bu zibili. Ver bura. Bir elə o qalb mənim telefonumu qarışdırasan. Gülnar, sən bu nə oyunlardır mənim başıma açırsan, hə? Başından yekə qələtlər edirsən. Ay Allah, bir tərəfdən Faiqin məsələsi, bir tərəfdən bunun məsələsi. Başım xarab oldu mənim. Nigar niyə demirsən, hə? Onun qarışdırılığı qələtləri. Qansı Nigar rədd olub gedib də, mənə Nigar lazımdır. Mənə ancaq Faiq lazımdır. Faiqdən başqa mənə heç nə lazım deyil. Onunla məndən də maraqlanma, ana. O, sənə başın xarab olur. Necə yəni mənlə maraqlanma? Necə yəni mənlə maraqlanma? Mən hələ gözüm sənin üstündədir, sən belə qələtlər edirsən. Sənin ipimi boş bıraxsam, sən nə edirsən, hə? Ana, bəsdir də. Olsa sənə işlə deyən deyiləm. Əl çək. Denən görüm o kimdir. Deməsən, özüm maraqlanıb tapacam o əclaf, o şərəfsizi. Ana, deyən deyiləm, əl çək. Gülnar. Ana, əl çək, başım ağrıyır, yatmaq istəyirəm. Sən qələt edirsən, sən xəstəsən. Mən sənə dedim də, ana. Bir də bu haqda mənə sual versən, çıxıb gedəcəm bu evdən. Başı xarab olub ev onun. Elə bircə bu qalmışdı. Mən nə edəcəm?